Azərbaycan muğam sənətinin klassik musiqi nümunələrinin gözəl bilicisi, orijinal özünə məxsus ifa tərzi ilə seçilən milli musiqi xəzinəmizin zənginləşməsində misilsiz xidmətlər olan Xan Şuşinski. Bugün Azərbaycan muğam sənətinin xanı adlandırılan İsfəndiyar Aslanoğlu Cavanşirin xatirə günüdür. Muğamlarımızın mahir bilicisi və ifaçısı idi Xan Şuşinski. Xanın repertuarında mahur hindi, bayatı qacar, Qatar muğamları, Qarabağ şikəstəsi, Arazbarı, Heyratı, Zərbi muğamları ilə yanaşı xalq mahnıları və təsniflər böyük yer tutub. Xan Şuşinski xalq mahnılarını xüsusi bir şövqlə oxuyub, onları yeni çalarlarla zənginləşdirib. Görkəmli xanəndənin bir sıra bəstələri də olub. Çox zaman xalq mahnıları kimi təqdim olunan Qəmərim, Şuşanın dağları, Ay gözəl, Məndən gen gəzmə, Al yanağında, Dağlarda çiçək, Gözəl yarım, Ölürəm Aceyran Bala mahnılarının müəllifi əslində Xan Şuşinskidir. Onun yaratdığı ölməz sənət əsərləri Azərbaycan musiqisinin ən dəyərli inciləri kimi əsrlər boyu yaşayacaq. Öz müəllifini hər zaman yaşadacaq, onu unudulmağa qoymayacaq. Her biri bir deyəyəy, bir qədana dəyəldi, nədəndir sözümə cevab verməməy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